prokuraturanın binasından da, özümden de, bütün işçilerimden şikayet ediyorum. 100 defalarla bura gelmişim. 2005. yıldan başıma kanalizasyon suyu akıdırlar ki, ben evim elimden alıp satıp işim Nizami Rayon İcra Hakimi Tahir Budakov. Ona ne kadar şikayetler eləmişim. Bütün Azerbaycan jurnalistler de beni tanıyırlar. Milli Meclis'te. Bence 50 deputata müraciət eləmişim afiçalini. Heç birisi işe yaramırlar. Hamısı müftə yeyirlər, yatırlar. Şakir Karalov, dünən prezident aparatında söz verdi ki, gəlin sabah prokuraturaya, indi gizləndi. Orada hoppapaz kızlar var. Onlar da öz nazından oynayır. Hala, esas probleminiz nədir sizin? Probleminin başına sidi soktu, meclis tökürlər, çimmel suyu tökürlər. Hardan tökülür o su? Kanalizasyadan razı neyse. Trafı kırdalayırlar, her gün çimirlər, her gün tökülür. Gündə de oraya bir dənə kvartirat göndərirlər. Onu satıp alan adama jet verməməlidir. Giriş çıkış vərəqəsi, pidiska, propiska. Ama bunu qanunsuzdur, pul alırlar, eləyirlər. O adam mənə dəyən ziyanı ödəməlidir, sonradan oradan getməlidir. Ama o bunlara... Yaşı o adama pul ödətmirlər? Pul ödətmirlər. 2005, 4 dəfə məhkəmə olur. Məhkəmələr de Nizami rayonunda. 7 məhkəmənin hamısı rüşvət alıbdır. Heç bir şey eləmiyib mənə. Hələ bir köpüğü yiyəsi olmamışam mən. Mənim üçün qohum əqrəbam pul yığır, mənim evi remont eləyir. Onu da yarımçı qoyurlar. Bağımı talan eləyiblər. 60-cı ildən bəri gözəl gül bağım var idi. Yerlə yetkən eləyiblər buldozer. Niyə? Məqsədləri nədir? Mən körpəq alsınlar, bir də evimi alsınlar. Ora bir 100 minə gedər o bağla birlikdə. İkinci mərtəbə qabağına da 3 otaq tikirlər, eləyirlər 5 otaqlı. Dövlət Universitetində dərs demişəm, axırıncı işimdir. Oradan məni qanunsuz çıxardıblar, mənim yerimi Fərid adında bir yaxşı olmayan kadına satıblar. Güya mən özüm xahiş eləyib çıxmışam. Dedim, sənin prezidentinlə süpürgəçinə qədər heç kim pasovçunu zulan işdən çıxmaz. Mən Dövlət Universitetində dərs deməyəmə fəxr eləyirdim. Niyə mən işdən çıxmalıyam? Yalanla mən yerimi satdılar. Çünki o ayağı sürüşkən kadın idi, o onlara sərfəli idi. Bir də dədəsinin vəzifəsi var idi. Amma mənim atam Ginzberg'də ölüb. Müharibə gedib 5 il Şireldə yatıb. Heç atam yadıma gəlmir, mən balaca olmuşam. Prokurorluqda nə dedilər sizə? Prokurorluqda. Qabul yoxdur, rədd olun gedin. Uşaq. Həmşə. Hə, həmşə. Gedirik, nə əziyyətlə gəlmişəm bura. Mən xayiş edirəm, mənim bağımı da, evimin içini də, görüm nə vəziyyətdə mən yaşayıram. O bağımın içində nələri vardı, hamısını yığdılar, maşına apardılar. Paltar yüdüyüm vanlaydı, lənimli vedram, kraskalarım yarım çıxıydı, balkonumu kıra... İndi balkonumu da avar yeliyiblər, Fövdal Nazirliyə də yazmışam. Bütün nazirliklərə müraciət eləmişim. Hələ öz kefindədir. Sekretarçaları oğurlayır, icra hakiminə satırlar bizim məktublarımızı. Gedir nazirə çatmıyor. Prezident aparatında polis var. Mehriban xanımın qəbuluna gedirəm, o oradadır. Sonra prezident aparatında hansı qəbula gedirsən, o orada. Bir daha de, o bir daha deyin familiyasını heç kim demir bizə. Belə əyrişənə qədədir. Hamını məktublarını oğurlayır, satır. Kimdən şikayət edirsən, ona satır. Sizi, o, deyirsiniz, məni sürüyüblər, o da həmin adam olur. Hə. Sonra o biri polislər gəldi, dedi, Gülnar xanıma dəymə girən. Mənim qolumdan tutdular, qaldırdılar. Bir daha deyin, bir ay bundan qabaq.